Ya vız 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 yanmadı. Gecə saat 4 radələrində bir ailənin 3 üzvünün həyatını itirməsi ilə nəticələnən partlayış məhz bu yerdə baş verib. Partlayış səhərə yaxın saat 4-5 radələrində Bakı şəhərinin Yasamal rayonunda bir mərtəbəli iki otaqlı taxta konstruksiyalardan ibarət evdə baş verib. Hadisə zamanı yanğın söndürənlər və xilas edicilər tərəfindən 1956-cı il təvəllüdlü Məmmədov Aydın Əjdəroğlu, 1962-ci il təvəllüdlü Məmmədova Xuraman Cahangir qızı və 1993-cü il təvəllüdlü Məmmədova Aygün Aydın qızının meyitləri aşkar edilib. Gecə üçün yarısıydı, qazımızı kəsdilər, heç nə. Bir də gördük ki, bura partladı da, qapanmadan bayrə çıxa bilmirdilər də, başa düşdürdür. Heç nə, öldülər də 3 nəfər. Aydın əmi, yoldaşı, bir də qızı bir boğulurmuş, o yana bu yana qaçırmış, qapı açılmır da. O, ən yaxşı hacı adamıdır, heç kətə. İşi olan deyildi, balaca körpəsi ən çox o adama təsir edir, onun günahı nə idi, diri-diri yansın. Hadisə ilə bağlı açıqlama verən Azərqazın qəza xidmətinin rəisi Fərhad Qocayev partlayışın baş vermə səbəblərinin araşdırıldığını bildirib. Hadisə səbəb hələ bilinmir, araşdırılır. Hələ bilinmir, araşdırılır. 3 nəfər adam. 3 nəfər adam üzvlərdir. Yəqin ki, araşdırılır. Biz belə bir iddia var ki, qaz verilib və qaz veriləndən sonra evdə qaz açıqlar. O barədə mətbuat xidmətindən soruşa bilərsən. Bu təhsillərdir. Qeyd edək ki, hadisə nəticəsində vəfat edən 1993-cü il təvəllüdlü Aygün Məmmədova nişanlı olub. Atam Aydın Məmmədov isə bir neçə gündür onlarda qalan nəvəsini dünən rayona göndəribmiş. Bir daha görürüz. Bak. Bir daha. Bir daha.